Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bugün axşam saat 20:30 radələrində Marneuli şəhərinin Nizami Gəncəvi küçəsində güllələmə hadisəsi baş verib. Nes 24 Nes GA istinadən xəbər verir ki, hadisə zamanı 40 yaşlarında olan Marneuli sakini Rasim Gərəhməzli güllələnib. Məlumata əsasən, söz gedən şəxs aldığı güllə yarasından yerindəcə keçinib. Hadisə yerinə hüquq mühafizə orqanları əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma başladılıb.